Nizami Gencevi. Gözüm aydın, gözüme sureti canan görünür. Müşki ember saçarak ətirlə əfşan görünür. Allaha şükür edirəm, iyi gözümün nuru. Bugün yar gəlib göz önünə, sərvi xuraman görünür. Ayrılıq zəhrini datdım, acı da olsa. Vüsal iki dünyaya dəyər, öylə ki hicran görünür. Səni bir dəfə görənlər güvənir eşqimizə. Nə üçün gözlərin ey dil belə giryan görünür? Eşqini canım ilə bəslədi birlikdə könül. Onsuz ey sevdiciyim, can evi viran görünür. Ey sənəm, vəslin ilə öylə ki şad oldu könül, yırtdı qəm köynəyini, gül kimi xəndan görünür. Şadlığından alışıb yandı Nizami, dedi ki, gözüm aydın, gözümə sureti canan görünür.